Cənubi Qafqaz coğrafi siyasi bölgəsinin bu xəritədəki 3 ölkəsi arasındakı rəng fərqləri təsadüfi deyil. Freedom House Gürcüstan və Ermənistandakı siyasi idarəçiliyi hibrid rejim kimi təsvir etdiyi halda Azərbaycan üçün konsolidasiya edilmiş avtoritar rejim ifadəsini uyğun sayıb. Azərbaycandakı demokratiyanın dəyəri isə bir xalla ölçülür. 100 mümkün xaldan. Təşkilat Gürcüstan və Ermənistanı qismən azad. Azərbaycanı isə qeyri-azad ölkə kimi sinifləndirib. İndi ötən il baş verən bəzi hadisələrə nəzər salmaqla 99 xalın hara qeyb olduğunu aydınlaşdırmağa çalışaq. Azərbaycan dindarların kütləvi həbsi ilə müşahidə edilən Nardaran və Gəncə işlərinə bu il İran işini də əlavə etdi. İranla siyasi müstəvidə gərginləşən münasibətləri yüzlərlə dindarın həbsi izlədi. Onlar narkotik və digər bənzər həbslər üçün xarakterik ittihamlarla saxlandılar, hökumət mediasında casus deyə göstərildilər. Bu proses aylarla çəkdi. Ən azı 500 nəfərin həbs edildiyi bildirilir. İctimailəşdirib müsahibə verir. Onun altına yazılır: "Fars doları rədd olsun burdan. Biz sizin vətəndaşlarıq. Biz Azərbaycan vətəndaşlarıyıq. Biz niyə fars dolası oluruq ki? Biz haqqımızı istəyirik deyə oluruq fars dolası. Niyə biz cəmiyyətə bu gün düşmən kimi çatdırılırıq? Burada mən gəlirəm. Polislərə mən nə edirəm? Deyin. Mən onlara nə edirəm? Görün məni nə vəziyyətə salırlar." İyunun 20-sində Gədəbəy rayonunun Söyüdlü kəndinin ərazisində Qızıl yatağının sularından süni gölün yaradılmasına etiraz aksiyası ilə başlayan Söyüddü hadisələri 2023-ün ən qalmaqallı olaylarından biri kimi xarakterizə edilir. Xüsusilə İlham Əliyevin uzunmüddətli susqunluğundan sonra hadisəni ləyaqətli polis davranışı kimi şərh etməsindən sonra. Yeganə burada ləyaqətli özünü aparan Azərbaycan polisi idi. Kimi lazımdır, elə cəzalandırarıq ki, peşman olar. Kənd sakinlərinin etirazı əvvəlcə polisin qeyri-adekvat güc tətbiqi ilə dağıdıldı. Ardınca kənd ölkədən təcrid edildi. Müstəqil media jurnalistləri Söyüddüdə təzyiqlərə məruz qaldı. Rəhman müəllim oradan əmr verdi ki, qışdan tökün, göz yaşardıcı tökdü gözümüzə, yıxdı qəşək yerə, dubinka qoyma. Özə Rəhman müəllim qalxdı, bir söhbət işlətdi. Elə yerinə vurun görünməsin. 23 iyul Azərbaycanda tanınmış iqtisadçı və siyasətçi Qubad İbadoğlunun həbsi ilə yadda qaldı. Qubad İbadoğlu barəsində Cinayət Məcəlləsinin 204.3.1, yəni saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma mütəşəkkil dəstə tərəfindən törədildikdə maddəsi ilə ittiham verildi və o, təqsirləndirilən şəxs qismində işə cəlb edildi. Daxili İşlər Nazirliyi onun Türkiyə Respublikasının Daxili İşlər Nazirliyindən daxil olan məlumat əsasında FETÖ ilə əlaqəli olan şəxslərə qarşı əməliyyat tədbirləri əsasında saxlandığını dedi. Human Rights Watch bu həbsi hökuməti tənqid edənlərə qarşı uzun müddətli şübhəli ittihamların irəli sürülməsinə dair nümunələrdən biri kimi şərh etdi. 19 sentyabr 2023-cü ildə səhər saatlarında başlayan Qarabağda Azərbaycan Müdafiə Nazirliyinin antiterror əməliyyatları adlandırdığı hərbi toqquşma zamanı bir neçə azərbaycanlı fəal sülh çağırışları edərək müharibəni pislədi. Bu isə onların bəzilərinin saxlanması ilə nəticələndi. İl boyu ictimai fəal Afiyyətdin Məmmədovun saxlanma xəbərləri də gündəmdən düşmədi. İşçi Masası Həmkarlar İttifaqları Konfederasiyası sədrinin son həbs xəbəri 21 sentyabrda gəldi. O, yaşadığı evin qarşısında bir nəfəri bıçaqlamaqda ittiham olunur. Afiyyətdin həmin şəxsin ona hücum etdiyini bildirir. Həbsini işçi hüquqları ilə bağlı fəaliyyəti ilə əlaqələndirir. Konfederasiyanın bir neçə üzvü də il boyu həbs edildi. Onlara qarşı narkotik ittihamı irəli sürüldü. Afiyyətdin Məmmədova azadlıq, maddələr dəyişir, amma mahiyyət dəyişmir. Maddə nə olursa olsun, mahiyyət eynidir və bu insan qərəzli şəkildə hər dəfə haqsız yerə həbs olunur. Demokratik mühitin sütunlarından sayılan mediada bu ilin həbs dalğalarından nəsibini aldı. 20 noyabrdan etibarən Azərbaycan gündəmində Abzas işi danışılmağa başlandı. Əvvəlcə Abzas Medianın direktoru Ülvi Həsənli saxlandı. Ardınca baş redaktor Sevinç Vaqif qızı. 3 gün xəbər alına bilməyən Məhəmməd Kekalovun da eyni işdə, qaçaq malçılıqda ittiham olunduğu Daxili İşlər Nazirliyinin sözçüsünün Facebook şərhi ilə ortaya çıxdı. Hökumət mediası onları xarici agent elan etdi.
Kanalın digər əməkdaşı Nərgiz Absalamova barəsində də dekabrın 1-də 3 aylıq həbs qətimkan tədbiri seçildi. Hər biri bu ittihamı rədd edib, həbsini peşə fəaliyyəti ilə əlaqələndirir. Beynəlxalq insan haqları və media təşkilatları da həbsi Abzas medianın işi ilə əlaqələndirib pislədi. Bu həbs dalğası da Azərbaycan və ABŞ arasındakı gərginliyin yaranması və hökumət mediasında Hüseydin Azərbaycandakı fəaliyyətinin tənqid olunması ilə eyni dövrə düşdü. Kanal 13 internet televiziyasının rəhbəri Əziz Zorucov 27 noyabrda saxlandı. O, qanunsuz tikintiyə görə ittiham olunur. Vəkili isə deyir ki, bu həbs onun media fəaliyyətinə görə məruz qaldığı təzyiqdir. İnternet televiziyanın aparıcısı Rüfət Muradlı isə dekabrın 2-də Xətai rayon məhkəməsinin qərarı ilə polisin qanuni tələbinə qəsdən tabi olmamaqda ittiham edildi və barəsində 30 sutqalıq həbs qətimkan tədbiri seçildi. Abzas mediada dərc edilən polisin xüsusilə siyasi fiqurların narkotiklə şərləməsindən danışılan araşdırmada anonim müsahibə vermiş hüquq müdafiəçisi və keçmiş polis işçisi İlhamiz Quliyev 5 oktyabrda saxlandı. Dekabrın 4-ü o, bu dəfə mülki geyimlər tərəfindən aparıldı və sonradan narkoticarətdə ittiham edilib və 4 aylıq cəza aldı. Bakının Xətai rayon məhkəməsi Abzas Media qarşı cinayət işində adı keçən şəxslərə və onların bir çoxunun ailə üzvlərinə məxsus bank hesablarına həbs qoyulması, vergi ödənişləri və hüquqi şəxslərin pay sahibliyi barədə məlumatların Bakı Şəhər Baş Polis İdarəsinə təqdim olunması haqda qərar çıxardı. Abzas Media işində şahid kimi dindirilmiş araşdırmacı jurnalist Hafiz Babalı və iqtisadi təhlilçi Toğrul Vəliyevin də bank hesablarına həbs qoyuldu. İl boyu insan haqları pozuntularından təkcə siyasi fiqurlar, media və QHT sektoru yox, siravi insanlar, az yaşlılar da nəsibini aldı. Dekabrın 2-də Qəbələ rayonunun Vəndam qəsəbəsində çəkildiyi deyilən bu görüntülərdən sonra polisin işdən azad edildiyi deyilsə də Daxili İşlər Nazirliyi təfərrüatları bölüşmək zərurəti hiss etməyib. 10 dekabr Dünya İnsan Hüquqları Günü kimi qeyd edilir. Azərbaycan üçün insan haqları mövzusunda xronikanı ümidverici notlarla bitirmək çətindir. Xüsusilə növbədən kənar seçkilərin elan edildiyi, həbslərin davam etdiyi bir ictimai təşviş şəraitindir.